Baş sponsor Minbər Əkət Haval Neymət. Sponsor Mind Matrix kapsulu təqdim edir. Ac getmişdi, ac gəlir, ancaq yurdun o sevir. Hər yerdən əl üzülsə, gözəl olur ata evi. Burada hamı elə bilir, gedib qurbətdə pul kəsir. Döndüm kəndə qayıtdım, bir həsir Məmməd Nəsir. Ata evi, hamı üçün doğma evdi. Onun evi, unutdum xalxın evi. Ata evi, hamı üçün ay tutu, hara gedirsən? Amikar, bu hara gedir? Aşı, nə bilim, hara gedir. Allah şəfa ver. Sağ ol, sağ ol. Ula, mama qurban, sən də get. Sən, gəl. Nətər sənə köpəyin qızı. Lələş, mama qoymur səndən danışmaya. Va, indi aytdım, maman qoymur deyəndə sən mənlə danışmayasan. Hə? Lələş, mama kimdir ki? Mən hamısından çox səni istəyirəm. Can. Elə bax, mən də səni çox istəyirəm də, it qızı, it. Köpəyin oğlu. İtin qızı. Köpəyin oğlu. Babıcı, çox oldu, hanı deyəsən. Bu dəqiqə vurma ağzımın üstünü partladacam ha səni. Lələş. Deyirəm də, biraz tez ol, yığışdan gedəyəm sevimizə, tez. Mama icazə verməz. Üzr istəyirəm. Günəz ki, sağdır. Bəli, nə olub bəyəm? Əgər sağdırsa, mən çıxım gedim. Buyur. Müqaviləyə görə düz 5 ildən sonra bir də yoxlamağa gələcəm. Qudaz, özü ölüyə vur, səni Ukraynaya göndərəcəm. Məllim, bir dəqiqə dayanın. Bir dəqiqə dayan. Papa, ikizə dağı öl, görək burada nə məsələdir. Allah xeyrə calasın. Ay, qardaş, bir dəqiqə tələsmə. Ay, qardaş. Bu Cüdas kişi elə ölü kimi bir şeydir. Bir ayağı burdadır, bir ayağı gördü. Bu gündə elə hazırlaşırdı bir dəfəli getsin, prosta yarımçıq qalmış arzuları var idi. Qayıtdı, gəldi. Söz verib ki, o arzular yerinə yetirək, ondan sonra gedəcək. Bir gün dözdə tələsmə, nə olar? Ay qız Mirvari, oradan qonağımıza bir qəşək çay ver. Nə deyirsən, hə? Nə? Özüm gətirərəm, yaxşı. Yoldaşım da atasının vəziyyəti pisdir deyənə əsəbləşib. Yoxsa başqa vaxt olsaydı, tüfürərdi, qulağının dibindən qoyurdum. Mənim başım belə şeyləri götürmür. İndi sənə xasiyyətim üçün bir tünd çay gətirəcəm, deyəm. Xoşu, get çay getir yenə. Qardaşım, gəl görüm. Xoş gəlmişsən. Xoş gəlmişsən. Çox sağ ol. Əcəb edib gəlmişsən. Əyləş, zəhmət olmasa burada. Çox sağ ol. Sən mənə bir də görüm, nə məsələdir? Bilə işimizi gücü. Adı da bilmədim. Adım Əlvidadır. Hə, biz elə adaşıq ki onda səninə. Mənim də adım Mikayıldır. Çox şükür. Əla. Nə məsələdir? Başa sal bizə də bir ətraflı da bilə işimizi. Bilirsiniz, anamız o vaxt döyüşlərdə yaxşı vuruşduğuna görə yüksək maaş alıb. Həmin pulları da Moskvada bir banka qoymuşdu. Baki. Can Baki. Səndən bir söz soruşmaq istəyirəm. Aha. Və sən məndən deyirik, səndən yox. Bir söz soruşmaq istəyirəm sənə. Əgər ahəng qanun haqqında soruşasınız, mən başım çıxmır. Mən elə şeylər bilmirəm. Onu demir. Yox, onu demirəm. Başqa şey deyəcəkdim sənə. Nə? Bax, çox sağ ol da ev mənim adıma keçirdin. Hər şey yaxşıdır. Mən çox qəşəy adamam, çox yaxşı adamam. Biz, bizim əsas məsələmiz nə yerdə qaldı? Əsas məsələ? Hə, o yolu kamazlar təmir eləyir, onu deyirsən. Onu ilin axırına kimi söz veriblər, yolu şişə kimi eləyəcəklər. Narad, onu demir. Yox, Bakir, mən onu da demirəm. Onu demirsən? Maral Tahir qızın konsertini demirsən? Ora 2 dənə bilet təşkil eləmişəm, gedirik ikimiz də orada oturuq, özə anşılaq olacaq. Bakir! Hədi, baxd. Mənə bax! Can. Demişdin ki, sənə elçi göndərəcəm, nə oldu? Gördüm. Gördüm.
yaralı yoksuz. Həkim nərdə ki? Başına dönüm. Dedi ki, Mikail mənim, aparın öyə bunu. Bunun vəziyyəti çox ağırdır. İndi Hasan gedər, gedər. Allah ömür versin Güdaz kişiyə. Bəli, amin. Bəli, amin. Can ay babaca. Belə uzatmışsa, deməli bir həftəyə canını tapşıracaq. Amma ölüm kağızı mənə verməyənə qədər mən bu pulları sizə verə bilmərəm. Çaya görə çox sağ olun. Nuş olsun. Mən gedim. Aşı, hara geysən, hara geysən, otur ki, o bu yol gəlmişsən şəhərdən, aqsaqqal adamsan, hələ yol ölçmürsən ki. Mən məsləhət görürəm, sən bugün biraz qal dincəl burada. Bəli. Bəli, səhərə indi bir şey fikirləşərik də. Bəli. Ölüm qurdu. O vaxta kimi də bəlkə Cüdas kişi canını tapışırdı. Sən bizə bircə gün möhlət ver, bircə gün. İndi sən burdan birdən çıxdın, getdin şəhərə, bu da canını tapışırdı. O boyda yolu gələsə döyürsən ki. Nə deyirsən? Yol yoluna olmağına yorğunam. Bəli. Amma bəlkə Cüdas kişi bir həftəyə rəhmətə getdi. Deməli, mən bir həftə burada gözləməliyəm. Ha, yox, sən bizə bircə gün möhlət ver. Mirvari. Ay, Mirvar, bacı, sən bu günləri hörmətli qonağımızdır, canını ağramasın. Papağın yerində qəşək bununla qıraqmalı yorğan döşəyə elə yenə sal yenə. Bu gün yatsın, dincəlsin, görək səhər başı bəli, gəlir. Bəli, əziz qonağımızdır, əziz qonağımızdır, bəli. Xoşbəxt eşitmirsən? Git, şvanirdən o gün yubu tülədiyin, qıraqmalladığın yorğan döşəyin üzündən gətir, bəli. Dəyiş papağın yerini. At papağın yerini. Praysinanı, bir də ədiyalın üzünü dəyiş. Ay, nə baxırsan, getdi, ı? Başdı. Atası can ustalar deyə xətrinə dəyməyəm yoxsa... Qurbanlara bay, baba sənə! Poşi, beynim xarab. Poşi, geri get. Ay. Qurbanlara. Can, ay baba, can. Ula, ayıb olsun sənə. Sənin baban dünyasını dəyişib, sənə deyirsən ki, hələ elçi göndər. Belə yerdə atalar yaxşı deyir, keçi, canhayında qəssab, piyaxtar. Bildin o atalar sözünü? Yox. Abala, sənə qurban olun. Bir gözdə, qoy bir baban ölsün. Bir ona paraq quyluyaq, üstünü betonlayaq. Gələk onun yasını verək, sonra Bakir sənə elçi göndərir. Bas Bakir, işdi birdən ceda ölmədi, onda? Onda məndən incinmədi. Neyim, gedim babanı öldürüm, ay ölə. Mən nətər eləyim, bax, yaxşı. Sən de, mən deyilim. Gedim baban. Bakir. Aha, gəl, ha, ha. Ay, xəbərin varmı ki, qurban olduğu Mikail müəllim var, bunun maması nə qədər pul miras qoyur, nə qədər, hə, pus deyib ki, Cüdaz öləndən sonra verəcək. Ay, da, həqiq deyirsən, həqiq. Uya, Uya, bu dəqiqə bilin sənə nə istəyirəm? Yox. Bu dəqiqə elə istəyirəm ki, babam ölsün, ölsün, ey babam. Baki, küsərəmə sən o nə danışıqdur? Hə, yaxşı, qoy onda baban ölməsin, pullar da başqalarına qalsın. Ayrı şey deyirəm, ulə, sən yaxşısı budur, get ödəyə kömək ilə qulluq eləməyə. Baban ölü bey, ayıb olsun, bunu da keçir başına. Get babana qulluq eləməyə kömək ilə. Get, get qodunam, get, asasla get. Get, get, get babaya kömək ilə, get babaya kömək ilə. Çox pis olmuşuq babanın ölməyinə. Azadiz, traktor da buradadır, istəyirsən sən qaçırdın. Xulənaş, sən deyilə, ha vaxt bizim evimizdə yaz düşür, mən qaçırırsan. Keçin səfərdə papa rəhmətə gedəndə mən qaçırsın, papa dirildi. Ay, nə deyirsən, deyirsən, birdən sən qaçırdanan baban da dirilər. Heç olmaz, istəyirsən, mən gözləyim. Baban rahat ölsün, sonra sən qaçırdın. Xulənaş, neylə deyirsən, axı? O mənim ən əziz dədəmdir, axı. Hədi, yaxşı, bax, o yadımdan çıxmışdı, tutu, o yadımdan çıxmışdı. Yaxşı. Ay, tutu, bax, Mirvari xala səni çağırır, deməli belə. Mirvari xala sənlə məni bir yerdə görsə, Cüdaz kişidən qabaq məni göndərəcək o dünyaya. Vaxtında, vaxtında. Mələş, onda mən gedim, hə, pul məsələsi həll olunsun, sonra gedərik evimizə. Mən də ona qədər mamanı yumşaldaram. Yaxşı, amma mamanı elə yumşalt ki, əvvəz o məni yumşaltmasın, geri. Az əlim qaldı, əlim qaldı. Ağlaşmadık. Çox görsəm mən. Çox görsəm mən. Qulaq asın. Bu Cüdaz kişi tez ölsə, onun o pulu var, qalacaq Mikailə. Mən də Ulya ilə evlənsəm, o pul elə bir ki, mənə qaldı. Ona görə də biz nə qarmalıyıq? Cüdaz kişinin ölməyini bir balaca tələsdirməliyik. Neçsən mən? Hə. Mən əslində sənə qəşək köməkli eləyə bilərəm. Ay, sağ. Qohum da ölür. Düzdür. Hə. O öz yerində. Amma mənim də özümə görə şərtlərim var. Hə, de, yaxşı, şərtlərini de gör. Tutaq ki, mənə sana kömək elədin, düzdürmü? Ha. Sən də söz ver ki, Mikail müəllimdən qohum olandan sonra, doğum Mikail müəllimdən qohum olandan sonra, bana da bir dənə vəzifə baxın görməyə yəssən. Ha. Ümrün var. Hə,
Onu qoy qıraq, o boş şeydir, qardaşın ölməyib. Şərti şunda məsələsi. Bax, burada kəsək şərti. Hı. Sən qardaşın qəşək vəzifə, pul, para, maşın altına. Razı. İndi qulaq as. De görüm, bu məsələni nətər həll eləyək. Onu belə eləyək də, burada eləməyə yeşdən olar. Gedək dədəmin işləyən, həm bir qısma çürək yək, həm də bu söhbəti eləyək də. Ya buradan getməyək də, buradan getsək, bizi görə bilərlər ki, arxa qapıdan çıxıq. Çünkü biz bura gəlməmişik. Getdik, gəl. Yavaş. Yaxşı, ay bala. Bu pul məsələsini nə edir? Hə, sən ölməyində ol. Ada, bir də adiyan görək. Mamadan bizə pul qalıb. Mən fikirləşirəm ki, bu pul məsələsini tezləşdirmək lazımdır. Düzdür. Pul məsələsini də tezləşdirmək üçün Güldaz dayı ölməlidir. Mən fikirləşirəm ki, Güldaz kişinin ölməyini də tezləşdirmək lazımdır. Maladets, maladets. Amma mən fikirləşirəm ki, mənim atam öz əcəlindən ölsə daha yaxşı olar. Mən fikirləşirəm ki, Güldaz kişinin əcəlini də tezləşdirmək lazımdır. Hə? Belə görürəm ki, bu evdən bir yox, iki, bəlkə də üç meyit çıxacaq. Qurban olaram həyata. Mən fikirləşirəm ki, gəlin dua eləyək. Güldaz kişi tez ölsün. Adam, xoşi, papa deyə. Xoşu, xoşu, qaynata, gəbra rica eləyirəm. Mən gedim, Güldaz kişinin paltarlarının ikinci əl kimi satım. Babacam. Zəhləm gəlmiş. Nə də? Xoşbəxt, xoşbəxt, rica eləyirəm, rica eləyirəm, başqa söz. Təzdən nə gəlmirsən, hə? Görmürsən, mirvarı sənə üz vermədi. Əmirvarı mənə üz verməyəndə bir həftə gözünə görsənmirəm, qorxumdan su da içmirəm. Mən əfə geyinib ruh kimi gəzirəm ki, gözünə görsənməyəm. Vay, xoşbəxtən, mən başqa şey deyirəm, sənə ağzımda görsən rica eləyirəm, dedim birinci. Sən niyə başa düşmürsən mənim? Yaxşı sözü de. Yavaş, yavaş. Mikail müəllimlə Mirvari xala Güldaz babanın ölməyini istəmir. Hə, bilirəm, bilirəm. Atalarıdır, daha nə qədər doğrusu, ürəkləri yanır, ay sağ ol. Güldaz baba da ölməsə, pul yoxdur. Bildiyin nətə? Mən nə istəyirəm? Mən istəyirəm ki, pul sənə qalsın. Mən istəyirəm, pul tutuya qalsın. Nə qədər doğma, sən deyir, uşağımın anası deyə tutu mənim. Mən sizə görə deyirəm, özümə görə deyirəm. Sən zana. Bənə, ürəyin istəyir, mən sənə bir şey örgədərəm. Fəəə, sən hardan qondun, bizim nəsil? Kürəkən belə olar. Öyrət deyək. Xoş baxdə, ay, son çubuğu bir dənə qatda qoy qıraq, özüm deyirəm, yaxına gəl. Alo, salam mələkim. Mən sizdən o şiçoğlu dərmanı almışdım, ha. Hə? Hədə verirəm bu şiçoğlulara. Yiyirlər, yatırlar, dururlar. Mən başa düşmədim. Biz, bunlar ölmədi axı. Nə dərman idi verdin mənə sən? Məlim, o zərbənin təsirindən asıldı. Başa düşmədim, sən bir dağı deyən görür nə zərbə, hə? Bu yuxu dərmanızda biz insanları elə bilə öldürmürük ki. Hə? Elə zərbə var ki, bir dəfəyə öldürür. O da sizin vurmağınızdan asılıdır. Ay, sən nə danışsan? Qanun olsun, vicdanın olsun. Deməli, sən mənə yuxu dərmanı vermişsən, hə? Bəli, müəllim. Biz ümumiyyətlə zəhər satmırıq. Aa, yaxşı, yaxşı, eyb yoxdur. Oldu, yaxşı, görüşərik. Səncə Güldaz kimə görə ölmək gedər? Mənəm Mirvariyə görə. Yox, Mirvariyə görə kim ölmək getməsə Mirvari öz onu zorla aparar. Onda Mikail müəllimə görə. Mikail müəllimə görə şəxsən özüm gedərəm, ölmək. Başqa. Onda bir dənə variant qalır da. Gedək deyək ki, güya İra var idi, sevirdi axı İranı.
Güya İranına xəyanət edib. Gedək deyək onu. Onda öz sözə mənə böləcək. Biz onu fiziki ölməyə lazımdır. Ay imdat, bir şey fikirləşdə, biz bunu ki... Mənim ağlımı işə gəlin. Yaxşı, əmin gəl. Yenə nəzəf deyirəm sizə buram. Əmin gəl. Ayağıma çansan, tərbiyəsin. Gəldi da yenə. Kes görmək. Gəl, gəl. Yenə nə məsələdir yığışmışsınız? Heç nə, fikirləşirik ki, bu cüdazı nətər öldürək. Sizin başınız xəstədir, soyuq deyil, meningit olur. Məni oturduğum yerdə işə salmaq istəyirsiniz. Yaxşı, dayan, nə olur? Qaçırın buradan. Qaçın bu, elə deyirəm sizə. Yaşdaşdıqca başını itirir. Yığmışsınız məni boğaza. Yaxşı, getdik, getdik. Yaxşı, nə fikirləşməni, çox fikirləşməni. Mən sana bunu verə şeylər var, onlar deyir. Sakin. Biz nasıl açıq elan edirik? Başa düşdü. Məsələ burasındadır ki, bizim papamız ölmək fikrində deyil, heç ölmək də istəmir. Başa düşdü. Elan budur. Sən bir dəqiqə sakit dur. Xoşbəxt. Çay istəyirsən ürəyim. Bu işin obyektiv məsələsi olduğu kimi, subyektiv məsələsi də var. Nə rəsmi danışır ha bu? Bir sakit qal da sən də. Nə danışır? Bəli. Obyektiv məsələ bundan ibarətdir ki, bu öz dərmanının yerinə son dərmanı için. Hə, onda bir şey qalmır. Sən demə, papı son dərmanı da içməyir. Bu... Bəlkə zəhərlənsin, sən demə, bu yuxu dərmanı içir. Sən hardan bilirsən? O da necə hardan bilirsən? Kəndi apteka zəng elədim. Soruşdum ki, bir kişi gəlib sizdən şolu dərmanı almayıb ki, özünü zəhərləməyir. Nə dedi? Dedi ki, bura gəlmişdi güdaz kişi, dərmanı almalı. Nə dedi? Biz də ona deyir, sıçan dərmanı yerinə yuxu dərmanı verdik. Sonra mənə dedilər ki, o vaxt Ukraynadakı qıza görə istəyirdi ki, atonuzun zəhərləsin. Belə şeyləri var. Amma biz ona deyir, o vaxt zəhər vermədi sıçan dərmanı, yuxu dərmanı verdik. Sağ olsunlar. Getdi bu ilə başına Allah tutsun. Ay, papa. Hələ, o vaxtdan da bu gəlir gedir, deyir, bura dərman alır ki, sıçan dərmanı. Buna yuxu dərmanı verirlər, bu da gedir, üçün uyur, özü üçün qalır. Mən təklif eləyirəm ki, gəlin cüdaz kişini öldürək. Kim razıdır, əlin qaldırsın. O qaldırdığın qolu pusat xurd xəşil eləyib, səni camış göndə diləndirər. Ay, yaxşı, bəs nə eləyək, hə? Mənə bax, Sədaqa, sən də danışdın, nə eləyək? Heç nə, nə eləyəcək? Atamızı öldürməyəcək ki. Öldürənmirsiz, çəkilin oyuna qoy, öldürənlər öldürsün. Nə də? Xoşbəxt dur ayağa. Xa istəyirsən, ürəyim. Get bir dənə qalın... Qalın stəkanı da gətirirəm. Yox! Qalın nar çubuğu gətir. Tez ol! Bunu istəyirdi, get, yeri. Tez ol dedim sənə. Buna bax bir. Qurban olaram, ay baba, sən niyə bir... Ay canım. Mikail, məni aparın baba. Dur, dur. Aparaq, baş. Dur, dur, qurban olaram. Ay, papa, sən niyə belə işlər eləyirsən? Aparın, baba. Gözlə, yıxlarsan. Yavaş, yavaş. Yavaş, özün getmə, gözlə. Qurban ol. Yavaş. Deyən, deyən o bir qolunla mən tutun. Məni aparın, baba. Aparıram, papa. Götür, bacı, o yanına tut onu. Məni aparın, baba. Yaxşı, ilistənmə, gedin. Qurban olaram, ay, papa, sən istəmirəm. Yox, qoymaram. Yastığıdır, cüdazı bundan boğaq. Qasım onun boyunda dədəmi tutsunlar, yəbəsindən onu öldürür. Həni yastığı görərəm tuturlar. Həni niyə tutmurlar? Yastıq bir dənə iki nəfərdə şahid biz. Gəl, çox tarışsam. Hardan biləcək elə bu dədənin yastığıdır? Lan, məni dəli yerinə qoyubsan. Yəni dədəmin vəsqəsini qoymuşam bunun içində bana. Gəl, çox danışma, gəl. Şərəfin şərəfsiz oğlunu burada gördüm, ha. Gəl, gəl, gəl. İş başına danışmazsan, gəl. Yavaş. Acaba? Cüdaz olmaz. Yox, cüdaz heç vaxt öz yerini kiməsə verməz. Gəl, mən onların nəslini yaxşı tanıyam. Hikayəm əlindən başqa hamısı yalandır. Getmə, dinəm. Qurban olduğun elə göz alacaq.
Gel, bu da mən gəl. Gəl. Sən buradan gəlsən. Gəl, gəl. Azdan qabaq bizi boğacaq. Gəl, gəl, sultan çıxıb gəl. Sultan çıxıb gəl. Sultan çıxıb gəl. Qalxma, la, qalxma. Yavun. Bax, bax, sıxsın da sonra. Bax, boğuram. 3-2 bir deyən kimi, deyib durub, bunu savuşaydı. Ayağa duran kimi, yavad, çağır, çağır. Çevir, çevir, onu çevir. Çevir, çevir. Ağzını tut, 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 ağzını tut. Üzünü aç, gözlerini bağla gedek. Üzünü aç. Üzünü aç. Yok, ben korkurum. Üzünü aç, üzünü aç, gözlerini bağla gedek. Ben korkmuyorum. Yok, ben, sen korkmuyorsan, sen kişisin, mamayız. Tamam. Üzünü korkma, korkma. Gəlsən. Hə, gəl, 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 gəl. Qapının ağzındayam, gəl. Bacı, hadi bank istəyir, bizə pul verən adam. Sür nəfəs, sür nəfəs ver, sür nəfəs ver. Mən niyə verirəm? Sən qorxmadın, sən qorxmadın, sən qorxmadın. Sür nəfəs ver, tez ol, tez ol. Cəb, cəb eləyir. Cudaz da gətirək, uzadaq bunun yanına, göb boğuşub var, ölürlər. Danışma, sür nəfəs ver, tez ol, ölürsün. Sür nəfəs belə verirlər, yəni. Nətər, nətər. Həm mənim, ona ver sümri nəfəs, ona. Tez ol, tez ol. Davay, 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 davay. Nəsin, nəsinlə basın. Nə oldu bu? Gəl, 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 gəl. Bu nədir? Bu nədir? Ah. Otağın havası yaman ağırdır. Adam elə gəl ki, elə gəl ki, adamı boğurlar. Ay, ay. Cüdaz. Ay Cüdaz. Dur ayağa, dur. Dur ayağa, keç öz otağına. Nə oldu? Əzra gəlmişdi. Mən orada boğulmaq istəyirdi. Səhv çalıb yərin ki. Sən usta otağa otsan, keç öz otağına. Keç. Kim gəlib? Əşi, kim bilir, bilmirəm. Keç öz otağına da, dur ayağa, dur. Yaxşı. Gəlim, gəlim, nə deyir o? Yürü. Sən. Aman vermezler ki. Ne olur. Ay, tanıdıram. Az kalmıştı boğulam. Ay, dede bay. Ay, dede bay. Allah ya Allah. Allah zül xeyr elə. Bu məsələ qutarsa səni mal balası kimi ayaqlayacam. Görüm səni tutun, niyə incidirsən? Bu, ədək azıdan çıxır, şübhətləyə düş qabaqlar, gəl. Hə. Bunu tax əlvə. Bu nədir? Cüdazın əlcəklə. Cüdazın əlcəklə neyini rəmən nəkdir, hə? Əşi, bilirəm, tax əlvə deyək. Yaxşı, xeyy, ay, mən bunu niyə taxıram? Ay, xoşbaqtay sən, niyə taxıram, mən bunu? Sən bu cüdasın əlcəklərini mən niyə belə məcbur geyindirmirsən? Ona görə geyindirmişəm ki, onu boğandan sonra desinlər ki, öz əlcəyindən boğub öldürüb, gəl. Hə,
Yaxşı, sən də elə də başa düşəcəklər ki, öz əlcəyinlə öldürüb özünü. Həm niyə başa düşmürlər? Nağdır ki, dəmə şahid elə biz. Qoş, bax, gəl. Bax, mən öldürürəm. Hə. Gəmrə. Amma sözümüz sözü tutu qaydır elə. Hə, də dedim, hə. Bravo. Hə. Sümüyündən tutu, mən şah damarından tutu. Xoşbaxta elə deyirsən ki, elə bil, bir-iki dəfə adam öldürmüsən, dəqiq bilirsən, hə, haradan tutmaq lazımdır. Çıxıb mirvari xəstələnəndə o xalamaq adından boğazım bir-iki dəfə kimi sıxım ki, öldürüm, gördüm, yox, kələ kimidir. Vah! Tez ol, tez ol. Yaxşı, xoşbaxta. Əlvida Güdaz. Ən yaxşı qaynatım ölüb. Ən yaxşı. Şübəxtə, bu Əlvida deyil. Ruh bədəndən çıxmamış, tez ona sönü nəfəs verir. Şübəxtə, mən ruhdan qorxuram, nətər sönü nəfəs verir. Keç bir yana, keç bir yana. Somurmayı nefes ver. Bu ya. Bu ne de? Bu ne de? Bu otağın havası ne de? Yatan kimi boğulurum. Ay. Ay dolar. Özü kimi hayalı. Buna da boğulurum ha. Hara gedirəm boğulurum. Ay Allah. Nəsin ki məyə Allah. Ha qaçma, çox qaçma, çox qaçma. Ağrıq idi. Ey şey, gedib bir tər boğaq. Hə, bir tər boğaq işi yarımcı qoymaya pul qalsın, ne bizə? Gəl, qorma, qorma. Qorma, qorma. Sən qabaqda gelib, sən qorma. Gedək boğaq onları. Ay, bu necə evdir? Havası da çatmır. Adam boğulur. Elə bil, evdə ruh var, hə? Az qalmışdı. Öləm. Yaxşısı budur. Səhər açılan kimi, hə, sürüşüm aradan çıxmaya. Nəyimə lazımdır? Hə, ölmüşdüm əksənməsin. Şükür Allah, yaxşı qutardım. Allah təvəkkül görə, nə olacaq? Ay, vay, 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 vay. İlahi sənə çox şükür. Bu ağızın altında yaxşı olar. Yəqin ki, ay, vay. Hə, yaxşıdır, bir də yaxşıdır. Hə, vay. Hə, hə, laf yaxşı. Ayıldı. Hə, ayıldı. Hə, qulaq əzi, bəs qutu Güdaz var bağını bəs. Hə, deyirəm, bəlkə köhnə yerində yatıb. Köhnə yerində? Hə, gəl. Hə, bax, köhnə yerində yatıb, ey. Qulaq əzi, xoşbəxtə, indi nətər eləyək bəs. Nə? Nətər öldürək. Hə, heç nə. Əl ayağından tuturuq, başını soxuruq, suya boğub öldürürük. Hə, gəl. Başım, düşdə, daha qorcaq çinşədi düşə bilmək elə. Gəl, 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 bu qədər uzadıqlar, burası gəl, gəl. Bakir. Hə, Bakir. Siz burada nə gəlsiniz, hə? Şey, biz gəlmişik Güdaz babaya dəyməyə. Hə, demək ki, siz nə gəlirsiniz Güdaz babaya dəyməyə? Hə, biz gəlmişik Güdaz babanı boğmağa. Elə, elə, onda açıq biz də düzün deyək, biz də gəlmişik Güdaz babanı boğmağa. Hə, bura gəkörüm. Əgər belədirsə, gəl bunun əl-əyağını tutaq. Başını suya soxub, boğub öldür. Hə, hə. Bir nəfər nağzından çıxsa ki, bunu biz öldürmüşük. Yox, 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 yox.
adamın yumru qoğal başını vurub partladacam. Hava çox sərdir. Əsas otu qorxmayaq, əsas otu qorxmayaq. Əlbiz, tut ayağından, ayağından. Hazır istəyir. Tut, tut, tut. Təsir başımda qatlayıraq, tut. İndən qapa çıq, indən qapa çıq. Bura da... Deyəsən, məni qoxmaq istəyirlər. Ay, oğla, əzəb gün gördün mənə. Belə şeylər. İndi gəl. Səhərə kimi yat da, yat görüm necə yatacaqsan. Ay Allah, özüm mənə kömək ol, ay Allah. Qəstələt abay kişi, görür şirkli də oturmuyum. Ula! Bay! Mama qurban, min bərəkət halal nimətin kalbasalarını ona gətir zavtırıq eləyəm. Əlvida məlim, salam mələkim. Salam ya Allah, necəsin, nə var, nə yox? Çox pis. Buy, nə oldu? Niyə, nə oldu? Çar məlim, mənim yerimə siz olsaydınız, indi buraları dağıtmışdınız. Buy, başıma xeyr, niyə? Nə oldu, Əlvida qardaş? De görək. Niyə? Bu gecə az qalmışdı ölüm, hemen. Az qalmışdı ölüm. Niyə? Döşü, ne oldu be? Çünkü benim... Məni boğurdlar, hep boğurdlar. Səni boğanın atasından əhlət, sən bizə jivoy lazımsan, he? Sən bizim egzimplarımızsan, gözmuncuqmızsan bizimlə. Mikail məlim, mən bilmirəm. Bu nə danışır, ha? Mən bilmirəm. Nə oldu, nə oldu, görürüm oxu. Bax bu gözlərindən, Judas için ölümünü görməsəm, pulları sizə verən deyiləm. Çox sağ olun. Ay, Əlvida, dədaş, sən... Qalın olsun, vicdanın olsun, dağışı getdir. Sağ olun, sağ olun. Əlvida, mənim bir dağışım var, dədaş. Yox, yox, getdim, sağ Mənim bir dənə təklifim var. Nədir o? Hədi görək. İndi mən qucaqlayıb öpəs sizi. Hədi görək. Birinci, mən istəmirəm ki, mənim sevimli qaynatam Judas kişi ölsün. Çünki ona xüsusi hörmətim var. Ələ salma sözünü de. Ələ salmağım bilindi. Ooo, səbirdən çıxardıram. Gəlin, Judas kişini diridir bastıraq. Gördüm. Azıq, iki gün bastıraq, iki gün, iki gün. İki gün şəraiti yaradaq ki, torpağın altında qalsın. Gör, nə deyirəm, Əlvida gəlib görsün, pullarımızı alaq, Judas da göndərək Ukraynaya. Bacı, məllim dedim, bunu ağlı işləm bir işləyir, ha? Malayət! Buraya gəl, əqab, mənə açıbığına vurmayacaq. Bax, əqabımı da giyinirəm. Əlvida, gəl səni ötüm. Arada bak böyle ağırlı da olur. Böyle. Gel Ayşe. Ne edirsen indi sen orada? Ne yemişsen ki? Haradaydık? Ələş, papa gəlir, sonra danışam. Sabahınız xeyr olsun. Sabahın xeyr, papa. Ha, qızım, bir çay gətir, tünd olsun. Mama istəyinlə. Hə, özü də çay gətirəndən sonra hazırlaş, gedər evinə. Baba, bəs mamaya nə deyərik? Narahat olma, mən başa salaram. Yəqin ki. Ha, qız, bunu parça tikə eləmədə səliqə ilə doğrar. Demişdin ki, əlin barədə danışacaqsan. Ula, bax, halal neymət min bərəkətin öz şəxsi ferması var. Hər gün bu fermadan çoxlu sayda mal, heyvan, quşlar gətirilir. Bismillahlə kəsilir, sonra da qəşşəkcənə belə əti sümükdən ayrılır. Üstünə əlavə olunur əla dadlı ədviyyatlar. Bu gördüyün təmiz şərayətdə Alman texnologiyasından kalbasa və sosislər hazırlanır. Sonra da oturub ailəlikcə bəh-bəhlə yiyirsən. Yaxşı, onda mən razı, göndər gəlsinlər. İmdat,
Oradan 2 palka servelat, 2 palka qavyajı, 2 palka doktorski, 2 kilola mangalı su gətir. Baki, mən papunla mavuğu deyirəm. Hə? Onda bax, onları götürüb gələrəm. Ay, mama. Can mama qurban. Başım partdırı, bütün fikirlərim qarşı, beş nə yadıma düşmür. Telefonumu da sərdən axtarım, tapa bilmirəm. Mama qurban, bütün günü sən telefonla mahnıya qulaq asırsan. Telefon sənin əlindən düşmür. Bu xalqın evində də lap sənin belə yaddaşın pozulub. Bax, mama qurban. Gözdə. Bax, Mind Matrix. Gündə bir dənə tabletka içirsən, zeyin yorğunluğu aradan qaldıracaq. Yaddaşımı möhkəmləndirəcək. Fikrivi yaxşı cəmləyə biləcəksən, mama qurban. Alın, götür bunu. Baxım, görün. Ay, sağ ol. Dadına baxın. Qızına da öyrət. Sən bilmirsən, bilmirsən. Mən o telefonu gizlətmişdim ki, biraz baş beynim sakit olsun. Haradan tatınaz onu yenə? Bibişka, yadıma düşdü ki, bir ağlayı sən xoşbəxt əmini döymək üçün narçı buğa axtardın. Nə mənim telefonumu götürdün? Baş sponsor Min Bərəkət Halal Nemət. Sponsor Mind Matrix kapsulu ilə Xalxın Evi serialı reklamlardan sonra davam edəcək. Baş sponsor Min Bərəkət Halal Nemət. Sponsor Mind Matrix kapsulu ilə Xalxın Evi serialı reklamlardan sonra davam edir. Xoşbəxt. Ay kişi, biraz ürəkli qazdı. Belə nəyin qazırsan? Adam özü üçün nətər qəbir qazar, hə? Sən nə danışırsan, hə? Xoşbəxt. Yaxşı, yaxşı, yeki kişisən, hə? Bütün gün cəmatın ayağının altını qazırsan, bir dənə qəbir qaza bilmirsən. Mən elə olub ki, bir gündə 3 dənə qəbir qazmışam, hə? Belə qəbir qazdıydım, indi acından ölmüşdü. Biraz ürəkli qazdı, hə? Ay, necə ürəkli qazım, hə? Başqası üçün mən 5 dənə qəbir qazaram. Amma özüm üçün mən nətər qəbirdir. Əlim gəlmir axı. Hə, nətər əlim gəlmir. Hə? Mən Mirvari ilə evlənəndə nətər ürəkli qazırdım. Bilirdim ki, öz əlimdən özümə qəbir qazıram. Özümə atıram tankın altına. Amma deyirdim, gülürdüm, oynayırdım. Hə, biraz ürəkli qaz. Yüksəksən, biraz ürəkli qaz. Xoşbəxt. Özə bir sən nədir? Səni belə dikinə bastıracam. Mən bilirəm nə deyirəm. Papa. Can. Bax, bu şılanqı da verirəm sənə, bir tərəfini də çıxardırıq ağacın dibinə ki, rahat nefes almaq üçün sənə üçün. İçəridə saxlamını. Bu da sənə üçün lampişke. İçəridə bir dənə sənə üçün tok çəkirəm, sonra sənə üçün bu işıq olur da orada. Bir dənə də monitor qoyuram sənə üçün Tom Jerry-yə baxırsan. Qala bilmirsən də sən bu filmi. Mikail, ona görə mən belə məsləhət elədim ki, Gudazlan, bunu dikinə bastıraq ki, rahat baxsın. Ada qanlı olsun, vicdanlı olsun. Papa deyə bu. Ada bastırırıq da bunu da. Ada məni dikinə bastırırsın. Baxasan da, daha bu. Məni dikinə bastırırsın. Əşi, fikir işi gör da, papa tez elə baxsın. Başına dönərəm, ayata. Keç, keç, tez elə. Ata, sənə çaydan, çörəkdən yemək gətirmişəm. Bir qadın, bu çay isti qalacaq, amma yemək istidib yersən, ha? Bakı, bacı qurban, qaz çəkmisən? Qaz nədir? Tok çəkdirmişəm o üçün, darıxdırma deyə. Tomi Ceriyə də baxır, zeytini bizə də qoyuram. Narahat olma. Bu dərsdir də. Güdəzdir, qoşur. Sənə dəyişiklik paltar da gətirmişik. Qəşək giyinərsən bunu. İki cütə maski qoymuşam. Gördün, axşamdır, indi soyuqdur, praqladın. Qəşəkcənə onu giyinərsən üst-üstə. Olar isti sənə. Bir də ki, sənə Miki Qarasqoy telefon çək. Düzdür Miki, Braille? Braille ne? Mən ateistdən adam demişəm, şunları gəyib saydım. Da, malacit Miki. Gördün ki, gördün ki, darıxırsan. Götür bir dənə zəngə danış bizi ilə, nefsi ona plajın. Ay qızım. Ay can. Sənə nə əcəbə yatamın bu vaxtında gəlini yemişsən? Bu etdi o maliyyə. Nə? Bu maliyyə etdi bə, sən Allah bəsdir. Ay bala, sən nə danışırsan, məni dikinə burada bastırırlar, dikinə. Ay zırıldama, sən Ukraynaya göndərəcəm. Ay xoşu, kapa diyo. Allah rəhmət elə. Çalış xəstələr. A
Acudası ki, dözmüsən, bu gündə döz, əlvida gəlsin, getsin, səni Ukraynaya göndəriyim. Az qalıb. Xoşi, xoşi, şılangı soxmusan ora. Ah, hey, bu deyə, bu deyə, bu deyə, bu deyə. Papa, necə sağ ol. Əla, deymə, deymə, əla. Hə, gedir, hava gedir, gəlir. Şey. Papa, yavaş yavaş nefes al, bir et darıqdım özü bir. Biraz döz, biraz döz. Gəlir. Papa, nefes al, gəlir. Yaxınlar, uzaqdan gələnlər. Haqqımızı mərhuma halal eləyin. Halal, xoş. Halal olsun. Amin, amin. Fatiha. Gəldiniz. Gördün də gözündən kişini bastırdı. Allah rəhmət eləsin. Allah valideynlər mürəhmət eləsin. Axır gəniz olsun. Mən bundan sonra kimə papa deyəcəm? Ay, bir gəl, bir gəl. Çətindir, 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 amma həyat davam eləyir. Güdaz kişi də bugün həyata əlvida dedi, əlvida məlli. Deyirəm, belə eləyək. Daha indi diyana bilmirik, ayaq üstü sən o sənədləri ver, biz də qol çəkək, sən de. Biz də qol çəkək, sonra sən işimi gör, çıx getdən, şamara qazı kişi ölüm dədə. Narahat olmayın. Birazdan sənədlər düzəldərəm. Elə, elə qurban. Verərəm qol çəkər. Elə, elə, elə kişinin ruhu şad olsun. Bəli, bəli. Bir daha bağışlayın, mənə zəng gəldi. Çox yaxşı adam idi, çox gözəl idi. Allah rəhmət eləsin. Mənə qaynata yox, atı oldu bu kişi. Mikayıl, oğlum, nə oldu? Getmədi? Papa, bir az döz. Burdadır, sənədlərə qol çəksin. Yola salır onu. Sənə qurban olun, bir az döz, darıxdırma özümü. Hər şey həll olub, qol çəkirik. Hə? Hə, yaxşı. Yaxşı, balam, yaxşı. Hə, nəfəsim çatmır, burda ayaq ol. Hə, yaxşı. Gəlin, elə evdə indi bastırmışıq, gözləyirəm. Çox yaxşı kişiydi. Qaldım papasız, papasız qaldım. Güdaz dayı! Cana, cana, cana! Cananı! Canan, mədəsin əzdün kişinin çəkin. Güdaz dayı, bəs mələyəm. Amin, amin. Cana, papa getdi, cana. Ağız məni yox, olur. Bəli, bəli, bəli. Bəli. Bu gözəl, yaraşıqlı xanım kimdir, hə? Eşi, kəndimizin evdə qalmışı. Deyəsən, mən uzun müddət burada qalası olasın. Sün nəfəs belə verilir, mənə. Nətər, nətər. Mən mənə. Ona ver, sün nəfəs, ona. Tez ol, tez ol. Aha. Əla. Çaya görə çox sağ olun. Mən getməli oldum. Qulaq asıq, çiğdir. Ara gelsin, otur. Elə o vaxta kimi bəlkə bu Güdaz kişi canını tatdır. Durma bağı. Allah uzun ömür versin Güdaz kişiyə. Bir bari, ay bir bari bacı. Ay can. Canıva ağramasın, keylə yine. Sən bunun papanın yerində bu... Canıva azar deyil. Canıva azar. Ay yox, ey gün, iki gün var, iki gündən sonra çıxardarıq da şərait yaradaq, iki gün qalsın torbağın altında. Gör nə deyirəm, əlvida gəlsin. Pullarımızı alaq, Güdaz da göndərək Ukraynaya. O adamın yumruq qoğal başım vurub batdadacaq. Əsas odur qoxmayaq, əsas odur qoxmayaq. İşi yaxşı görək. Yaxşı, başlayaq. Gözlərində. Bəkə. Hədi. Qoy bu məsələ qutarsın, səni mal balası kimi ayaqlayacaq. Görüm tutumu sən niyə incidirsən. Ay, xoş bəyək. Bəlkə gedib mənim haqqımda onunla bir söhbət edəyəsiniz ki, mən onun evlənmək istəyirəm. Hə, danışar, danışar. Niyə danışmır ki? Ola bilər ki, yox cavabı da aldın, ha. Mən? Mikinin acığına. Bax, o kişiyə getməyə razı. Dana, dana, dinir, dana, dana. Xoş məhət olsunlar. Dana, dana, dinir, xoş məhət olsunlar. Qardaş, gözdə çağıl. Ay, sağ ol. Dana, dana. Onun qanından bu bəycəlinin. Baş sponsor Min Bərəkət Haval Nemət. Sponsor Mind Matrix kapsulu təqdim etdi.